Ümidvaram ki, yaxşısınız. Bugün sizlərə Royal Pass açacağıq. Gördüyünüz kimi 385 UC-miz var. 385 UC-miz var. 360 UC Royal Pass açacağıq. Buradan səviyyə bitirdik. Və Royal Pass'ımızı açırıq. Birdən 50-yə kimi açılır. İndi hədiyyələrimiz verəcək. Bəli, gördüyünüz kimi hədiyyələrimiz gəldi. Uçağımız falan gəldi, kaskımız da, P90-ımız, Arçimiz, destan setləri, düzəltə silahımız, gördüyünüz kimi UC, hamısı gəldi. 100 RP puanı gəldi. İndi qalan 50-sini də yüksəldəcəyik. Qalan 50-sini də yüksəldirik. Bəli, gördüyünüz kimi hepsini ala basırıq. Sırt çantamız var, hamısı gəldi. Boğazımız, pis bombamız, hamısı gəldi. Yenə raketimiz, M-kandıdır. Və hər şey gəldi hədiyyələrdən. Amma mən tam 100 eləmədiyimə görə 91 hədiyyə gəldi. Gördüyünüz kimi baxın. 91. Bəli, 91. 91. Qalanı da fullləyib sizə göstərirəm. Xeyr, 100 hədiyyənin hamısı gəldi, amma bəli, 100-ün hamısını fulllədik. Bugünlük bu qədər dostlar, sizinlə sağollaşıram. Gələn videolarımızda görüşərik. Sağ olun, salamat qalın.